Bir neçə İranlı futbolçu şənbə günü Tehranda həbs edilib. Onlar qadınların da olduğu yeni il gecəsində içki içiblər. Bildirilib ki, onların arasında Tehranın böyük futbol klublarından birinin keçmiş oyuncusu da olub. Onlar Damavənd şəhərində keçirilən şənlikdə həbs ediliblər. Bəzi futbolçuların spirtli içki qəbul elədiyidən sonra adekvat vəziyyətdə olmadığı da qeyd edilib. Qeyd edək ki, İran qanunlarına görə spirtli içkilərin istehlakı və satışı qadağandır.